Tamaşanın yaradıcı heyətinin bir qismi bugün bizim studiyamızdadır. Tamaşaya hazırlıqlar necə davam edir, məşqlər necə keçirilir, məşq prosesində yaşananlar, bunlar haqqında elə onların özlərindən soruşub biləcəyik. Studiyamızın qonaqları isə Azərbaycan Gənc Tamaşaçılar Teatrının quruluşçu rejissoru, əməkdar artist Nicat Kazımov və əməkdar artist Şövqi Hüseynovdur. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz dostlar. Xoş gəlmişsiniz dostlar. Təbrik edirik sizi. Əvvəla bax, belə bir gözəl layihəni başlatmışsınız. İnşallah xeyirli uğurlu olsun. Uğurlar arzuluyoruz sizə. Çox fərqli bir senaridir. Yəni, sıradan bir tamaşalardan biri deyil, belə deyək, əsərlərdən biri deyil. Bizim vətən naminə çox gözəl işlərimizdən birini siz səhnələşdirirsiniz. Real hadisələr üzərindədir. Biraz əvvəldə söylədiyimiz kimi. Düşüncələrini istərdim bilim ilk olaraq necə tutun. Ön təşəkkür edirəm, bütün tamaşaçılar sabahınız xeyir olsun deyirəm. Əlbəttə ki, hər bir teatrın, hər bir mədəniyyət ocağının birbaşa borcudur ki, bu mövzuda nəsə hazırlasın və bizim qəlbəmizdən çox uzun bir müddət keçməyib, hələ o eşqlə, o şövqlə hələ də ürəyimiz döyünür. O qəlbənin eyfariyasını yaşayırıq hələ. Bəli, yaşayırıq hələ də və o döyüşlərdə iştirak edən, İstər şəhid olan, istər qazi olan bütün o iqid oğullarımıza biz hamımız borcluyuq. Və bu əsərdə əslində döyüşlər gedən vaxt İlqar Fəhmi bir poemi yazmışdı, balaca kişilər. Söhbət müharibənin ən gənc iştirakçılarından gedir. Yəni 18, 19, 20 yaşda olan gənclər ki, hamı düşünürdü ki, bu gənclər oynamaqla başlarını qatırlar. Onlarda vətən sevgisi yoxdur, bir inamsızlıq var idi. Və poemi ona həsr olunmuşdu. Belə mədəniyyət kanalından bir yerdə biz onu elədik və durmadan sizin efirdə getdi. Sonra zəfərdən sonra biz İlqarla belə bir qərar gəldik ki, bəlkə bu poemanın qəhrəmanları əsasında yox, poemanın əsasında yox. Poemanın qəhrəmanları bir əsərin, piyesin qəhrəmanları olsunlar və İlqar çox maraqlı bir əsər yazdı ki, orada təkcə belə deyək də, o uşaqlar yox, həm də tarixi personajlarımız. Çünki o 44 günlük döyüşlər vaxtı təkcə sağ insanlar, sanki babalarımızın ruhları da bizdən birləşmişdi. Və biz də bunu göstərməyə çalışırıq. Və o 7 gənc orada ilk dəfə döyüşə qatılan uşaqlar ki, uşaqdan kişiyə çevrilmək prosesi, uşaqdan qəhrəmana çevrilmək prosesi, biz tamaşaçılarımıza bunu göstərməyə çalışacaq. Bəli, çox real hadisələrdən istifadə olunub, hətta onların əksəriyyətinin sübutları belə var, video yazıları belə var. Yəni, ona söykənib işimizi davam elətdiririk. Düşünürəm ki, maraqlı bir tamaşa tamaşaçılarımızı gözləyir. Çünki tamaşanın çox yaxşı quruluşçu heyəti var, çox yaxşı aktor heyəti var, ifaçıları var. Bizim rəssamımız çox maraqlı bir rəssamdır, Vüsal Rahim. Akademik Musiqili Teatrın baş rəssamıdır Vüsal. Çox maraqlı fikirlər qoyub ortalığa. İnşallah tamaşaçılar başqa bir aspektdən görəcək. Söhbət bizim köklərimizdən gedir. Və sinografiyada da həmin o köklər necə lazımdırsa görünür. Çünki ot kökü üstündə bitər. Belə deyək də, biz də köklərimizi heç vaxt unutmamalıyıq. Biz Şah İsmail unutmamalıyıq. Biz babalarımızı, qəhrəman xanlarımızı, Cavad xanı unutmamalıyıq. 7 gənc ifaçımız var bizim tamaşada. Teatrımızda 3 debüt var yeri gəlmişkən bu tamaşa ilə bağlı. Mədəniyyət və İnkişaf Universitetinin 4-cü kurs tələbələrindən 3 nəfər, İlhan Sadıqov, Hüseyin və Rəvan 3-ü oynayırlar. Şövqü müəllim yeri gəlmişkən tamaşada bir erməni obrazı var. Onu da Şövqü müəllim ifa edir. 4 bizdə xüsus təyinatlı obrazı var. Teatrımızın Aras Primov ifa edir əsas rollardan birini. Leytinant Həbibovu, Rəşad Səfərov, Rasim Cəfər, Respublika Məktəb Artisti və Ramik ifa edirlər. Və 3 xan, bir də şah var. Yəni 3 xan Hüseyinqulu xan, Cavad xan, İbrahim xan və Şah İsmail. Yəni belə. Həm o dövrə, həm də bu dövrə. Tamaşada hər elə. Ona görə rəssam işi burada ilk olandadır. Rəssam işi də, yəni bizdə, belə deyək də, ilk dəfə mən Şuşuya gedəndə, yəni torpaqlarımız azad olunandan sonra, məni şoka salan bir şey olmuşdu ki,
kentler, xaraba kentler ve heç bir ağaç filan heç ne yoktu da. Ama bütün xaraba evlerin içinden sanki bir ağaç çıkıp evin damına çevirdi. O bizim ümidimizdi. Yani o həqiqət belə idi. Ölməyən ümidimizdi böyle ağaçlar. Yani ben görmeyince kendin içinde ağaç yoktu. Ama xarabanın içinden, evin xarabasının içinden her bir evden özür demek olar ki, ağaclar sanki damı əvəz edir. Aslında bu bizim için o 30 il ərzində bize bir o mesaj idi ki, yani tamaşada da, bəli, tamaşada da məhz o fikir məni dağıtdı ki, bax buradan yani yararlanmaq olar, buradan bura dirənib nəsə eləmək olar. İnşallah fikrimiz odur ki, aprel ayının əvvəllərinə tamaşanın premierasını təqdim edəyik. Aprel döyüşlərinin əslində ilk dönümünə o dövrdə düzdür. 44 günlük zəfərə həsr olunur. Amma elə 44 günlük zəfərin də başlanğıcı aprel döyüşlərində. Şövqi bəy, əslində düşünürəm ki, işiniz bir balaca çətin olub. Həm böyük məsuliyyət, həm də tamaşaçı qarşısında bir düşmən obrazı yaradaraq çıxmaq. Sizin hissləriniz mənə maraqlıdır. Ama siz bu çatınlıkların üstesinde hemşire layıkınca gelirsiniz. Teşekkür ederim. Seve işleyirik bu tamaşanda. Nicat Bey etraflı danışdı tamaşadan İlqar müəllimin qələmindən çıxan bir əsərdi. Ve məni tamaşada esasen onun texniki tərəfi filan o kadar da maraqlandırmır. Esasen onlar təbii ki yüksək səviyyədə həll olunacaq. Esasen iç tərəfidir ki bu bizim bir borç tamaşamızdır. Bizim bir vicdan borcu tamaşamızdı ve ləyaqət borcu tamaşamızdı. İnşallah ümid edirəm ki bu borcu qismən də olsa biz səhnədə öz sənətimizlə yerinə yetirə biləcəyik. Əsasən gənclərdir. Aha. O da çox sevindiricidir səhnədə. Əsasən gənclər, yəni əsas qəhrəmanları ifa edirlər və çox maraqlı personajlar yaradılır, çox maraqlı yanaşmalar var. İç yanaşmaları var. Bir bayaq qeyd elədik, biz o qələbənin eyfariyasından hələ ayrılmamışıq. O qələbə eyfariyası ilə o yani iç borcu ilə yanaşırlar gənclərimiz. Hər bir aktyor ilə yuxarı orta nəslimizdə yanaşırıq və çox maraqlı bir fərqli bir yanaşmadır. Əslində Nicat müəllim qeyd elədi, o dövrə qayıdış. Yəni şahlar, xanlar dövrünə qayıdış, onların bu dövründən müqayisəsi. Yəni İlqar müəllimin dəfələrlə belə bir yəni işlərinin şahidi olmuşuq, oxumuşuq, görmüşük və çox maraqlı dramaturji xətti var. Əslində filmlərimizdə var belə bir yanaşmalar, amma yəni filmdə daha rahatdır. Daha rahatdır. Filmdə yəni səhnəsində kadrları ustalıq tələb edir. Bəli, kadrları montaj eləmək filan daha rahatdır. Bəli, amma teatrda o daha çətindir. Daha yəni dəqiqlik tələb eləyir. Daha məsələn gözlənilməz keçidlər tələb eləyir. Mən hesab edirəm bunların hamısının Nicat müəllim yəni daha dəqiq peşəkarlar bir araya gəlibsə dostlar biz inanırıq ki hesab edirəm ki mənim oynayacağım obrazda yəni yeganə erməni obrazıdır. Mən arzu edirəm ki Məlik Dadaşovun dəyərli sənətkarımız Məlik Dadaşovun o Fəryad filmində erməni obrazı yaradı. Bəli, bəli. Onun sonraki başına gələnlər, yəni tamaşaçıların o belə deyək də təpkiləri. O sizin də başınıza gəlsin. O xatirələrində söyləyirdi ki, dəfələrlə mənə hücumlar oldu. Bəli, yəni insanlar bir ixtiyar olaraq o acını yaşayıb, bax bu obrazın üzərinə getdilər. Düşünürəm ki, sizdə də belə olacaq. Çalışdığımız qədər, nə qədər yəni təcrübəmizdən istifadə eləyib, onların o vəhşiliklərin, onların münasibətlərin, vandalizmlərin, ümumiyyətlə münasibətlərin bir mövcudluqları hansı formada mövcud olan bir millətin nümayəndəsidir, onu təqdim edəyəm. Mən bir şey deyim, nə üçün mən, misal üçün, rol bölgüsündə Şövqü müəllimə həmin rolu yəni, vermək istədim. O da çox sağ olsun ki, qəbul elədi. Düşməni o bəzi hallarda çox belə gülünc, çox belə zəif göstərənlər, mən düşünürəm ki, səhv edirlər. Yəni, düşmənimiz elə də zəif deyil, düşmən düşməndir. Və düşməni biraz da böyük göstərmək lazımdır əslində ki, igidlərin böyüklüyünü, onların qəhrəmanlığının böyüklüyünü biraz da qabarda biləsən. Çox doğru. Ona görə mənə çox vacib idi ki, o rolu çox ciddi, çox belə, yəni komediya çevirmədən, onun o içinin vəhşiliyini, içinin o min üzdülüyünü göstərə bilən
bir yani aktör olsun. O da çok büyük güç tələb eləyir. Ona göre ben Şövqü müəllimin üzerinde dayandım. Yani məhz ona göre elə yaxınlaşdı ve şükürler olsun ki inanıram ki bundan da yaxşı olacak inşallah. Biz düz yoldayıq. Yani heç nə qıcıq eləmir baxanda. Ben adeten məşqlərdə zalda oturup evvel bu belə razotka deyirik də bu qurdu elədik. Ondan sonra mən zala keçib əyləşəndə özümdən asılı olmayaraq tamaşaçı kimi baxmağa başlayıram. Məni qıcıq edir, etmir. Mənə hansı təsiri göstərir? Çünki tamaşaçı da elə baxacaq. Ona görə yəni ki hələ ki min şükür çox yaxşıdır. Mən aktyorlardan bəzilərinin adını demədim. Əsas rollardan Bəhram Əli Heydər, əsas rollardan birini ifa edir Xaliq, Ümman, mən gənclərin adını çəkmişəm. Nurlan, Nurlan. Yəni doğrudan da həqiqətən və Şövqü səhnədə onlarla bir yerdə olması əslində uşaqlara həm bir balaca belə hərdən tələbələrə xüsusən deyirəm ki səhnədəsiz siz artıq tərəf müqabilisiz. Şövqü müəllimə hörmət edirsiniz bu kənarda. Yəni amma səhnədə sən işini görməlisən. Əgər sən onu tutmalısansa və ya da yıxmalısansa, nə etmək bunu etməlisən. Həm də uşaqlara bir balaca belə deyək də şey verir. Daha ciddilik verir. Onlar öz işlərinə daha ciddi yanaşırlar və çox yaxşı bir əslində işdir ki, müxtəlif nəsillər səhnədə bir yerdə belə bir tamaşada çıxış edirlər. Uşaqlar üçün böyük məktəb olacaq inşallah. İnşallah. Bəli, müxtəlif nəsillərdiniz. Sualım var. Buyurun. Ya buyurun. Mən nə demək istəyirəm? Şövqü, Azərbaycan Respublikasının əməkdar artistisiniz. Bak bu gənclərlə işbirliyiniz, indi rejissorun öz yanaşması, onları sanki bir psixolog kimi yönəltməsi səhnəyə, böyük səhnəyə, böyük ifaçılardan bunlar öz yerində. Amma sizin münasibətləriniz, sizin onlarla tandeminiz, bəzən elə ifaçılar vardır ki, tərəf müqabili məni sövq elədi burala. Təbii, o məni oynatdı. O faktdır. Mən deyim, həmişə düşünmüşəm, biz həm də Nizat müəllimlə, Mədəniyyət İnsan Universitetinin müəllimləri, gənclərlə işləyirik, tələbələrlə. Mən hesab eləyirəm, yaşlanmadan xilas olmağın ən yaxşı dərmanı gənclərlə işləmək. Həm də bir terapi yapıq. Gənclərlə, bəli, bəli. Bizi əgər ayaqda saxlayırsa və bizim yaşımızı o qədər çox göstərmək imkan vermirsə, bu gənclərlə işləməyimiz də çox gözəl bir həbdir, dərmandır. Biz əlbəttə ki, onlar nəyisə öyrətməyə çalışırıq, nəsə öyrənməyə çalışırlar səhnədə və yaxud universitetdə, amma onların xəbəri olmadan biz onlardan nələrsə öyrənirik. Daha çevik düşünürlər gənclərimiz. Daha tez qərar verirlər. Daha kreativdirlər, müasir dildə desək. Zamanın bu tələbatı ilə gələn məqamlardır. Və çox yaxşıdır ki, belə bir şansımız var, belə bir imkanımız var, fürsətimiz var ki, bizim yanımızda gənclərimiz var. Bəzən biz, yəni özümüz Nizat müəllimdən kənara çəkilib, bir söz olsa belə onu oynamağa hazırıq ki, gənclərimiz bizim dillə desək, baş qəhrəman oynasın, yanında dayanaq. Çünki çox vacib şeydir, yəni nəslin inkişafı üçün vacibdir, səhnəmizin inkişafı üçün vacibdir, yenilənmək üçün vacibdir səhnəm. Buna da Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında, başqa teatrlarda olduğu kimi çox gözəl bir münbit şərait var. Yetər ki, nəsə eləmək istə, heç bir gəncin qarşısında bir bariyer yoxdur, gənc sən hələ gözlə, xeyr, belə bir söz yanaşma yoxdur. Əslində, biz bəzən gözləyirik ki, gəncələr işini görsün və onlar da çox şükür ki, vicdanla teatra gəlirlər, vicdanla o müqəddəs teatrın qapısını açırlar, vicdanla o səhnəyə çıxırlar və ümid edirəm ki, böyük nəticələr əldə edəcəklər. Bu tamaşada onlar üçün çox gözəl bir trampilin olacaq səhnəyə gəlmələr. Və uğura gedən yolun heç də o qədər asan olduğunu görmürlər ki, məsələn, hər hansı bir rolu ərsəyə gətirmək üçün günlərlə, aylarla o obrazlar üzərində işlənilir səhnədə. Mən uşaqlara deyirəm, məsəl üçün, o cavanlara, o debütantlara ki, hərdən bunlara çətin. Bəli, əslində, ən yaxın tarixi oynamaq çox çətindir. Yəni, keçmişi oynamaq, xanlar oynamaq, şahlar oynamaq. Bu artıq oynanılıb, obrazlar yaradılıb. Yəni, Şah İsmail necə olub dəqiqliyə? Təxəyyül var da. Təxəyyül, yalnız təxəyyülə görə də. Amma burada indi uşaqların ifa elədiyi obraz da bizim yaxın keçmişimizdəndir. Hətta bugün sağ olanlar var onların içində, bizim tanıdıqlarımız var. Onların özlərində tamaşaçılar arasında olacaqlar. Ona görə də onları oynamaq çox çətindir. Onu düzgün oynamaq. Orada bu tamaşanın təhlükəli tərəfi odur ki, burada falş etmək olmaz. Onlara layiq şəkildə. Qəti olmaz. Balaca bir falş o andaca tamaşaçı.
bacılı bir şey. Periğribit olmalı. Lazım değil. Ve çok şükür ki onların öz organikasına uygundu bu roller. Gençlerden söhbetçiydi. Yani demiyorlar onların ki öz yaşlarıdır. Çok doğru deyirsin. Ve onlar bu dövrü yaşayıblar. Bəli. Yani o vətənpərvərlik hissinə de onları görüblər, biliblər, bu yaxınlarda baş verib. Ve çok şükür ki rejissor tərəfindən, teatr tərəfindən onlara öz organikasında çıxış eləməyə şərait yaradılır. Çok doğru söylədim. Onlara neyse məcbur edilmir ki, bu cür oyna, bu cür dayan, nə bilim, bu cür düşün filan. Tam azadlıq verilir, tam İnsanın rahatlıq verilir. İnsanın içində var bu, çünkü, sadece istiqamət. Çünkü bu elə tamaşalardandır ki, mütləq və mütləq öz içinlə, yani bəzi tamaşalar var ki, bəzi texnika məqamlarla nəyəsə həll eləyə bilirsən, amma burada Nizat müəllim demiş, yəni fahiş eləməyə icazəmiz yoxdur bizim. Bütün var gücünü ortaya qoymalısın və düşünürəm ki, Nizat bəy, bundan sonra da bu cür tamaşaların sayı çox olacaq. İnşallah. Çünkü bu bizim bir ehtiyacımızdır. Bu Azərbaycanın cəsurluq, məğrurluq, mərdlik obrazını yaradan Azərbaycan gənclərinə biz borcumuzdur. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Hər birimizin. İndi inşallah gələcəyinə yaxın filmlər də çox çəkiləcək, tamaşalar da hazırlanacaq. Dəfələrlə və illər keçdikcə daha mükəmməl tamaşalar ortalığa çıxacaq. Biz buna ümid edirik. Və bu tamaşanın ərsəyə gəlməsi üçün bu dəqiqə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının bütün belə deyək də qüvvəsi qoyulub ki, bu tamaşa istər baş rejissor tərəfindən, istər teatrımızın direktoru tərəfindən ki, bu tamaşanı biz tez bir zamanda çatdırıb layiqli şəkildə çatdırıb tamaşaçılarımıza təqdim edək. Çünki mənim başıma gəlib bir neçə dəfə ki, mən bilirəm ki, tamaşaçı bildiyi mövzu, bildiyi hadisəni görəndə nə baş verir. Və dəqiq işləməyə çalışırıq. Görək indi nə olur. İnşallah düşünürüm ki, çox gözəl olacaq. Biz uğurlar arzulayırıq. Sizlərlə yer gəlmişkən tamaşadan Mirələmov çox sağ olsun. Bir neçə ifası yəni bizim üçün belə də oxudu. Bir neçə ifası gələcək. Bizim solistimiz Mirələmov. Bəli, Mirələmov. Mirələm çox sağ olsun. Güzel muğam ifaçısı. Bəli. Azərə təşəkkürümü bildirirəm. Sonuncu musiqini çox maraqlı bir musiqi düzəltdi bizim üçün, yazdı bizim üçün. Yəni, əslində çox belə keyfiyyətli iş gedir. Görək indi nə olacaq. Bəli. Çox sağ olun. Minnətdarıq sizə. Minnətdarıq, uğurlar arzulayırıq. Və xatırladaq ki, balaca kişilər tamaşası haqqında sizə bir balaca məlumat verdi. Yaracaq heyətdən bir neçə nümayəndə, hansı ki İlqar Fəhminin ssenarisi əsasında, əsəri əsasında Gənc Tamaşaçılar Teatrında bu yaxınlarda, apreldə siz bu əsəri görəcəksiniz. Əsərin rejissoru əməkdar artist Nicat Kazımov və baş rolların ifaçılarından biri əməkdar artist Şövqü Hüseynov idi.